Kanalımıza abone olun, videoları beğenin ki, dünyada ve Azerbaycanda olan haberlerden haberdar olasınız. Ne vaxta kadar bu haksızlıklar olacak? O tanıdır arvatları kimin bir insandır. Aşenik deyirim Qarxan kimi, nəyindən şikayet edir, şikayet adamım. 24 saat ev tutarıyım. Erməninin iki belə Qarxandan yaxşıdır. Məsələlər həll tapmasa, mən Erməni vətəndaşlığına keyif qabul edəcəm. Dəfələrlə redaksiyamıza müraciət edən Ülker Cəfərova artıq Qaraxan tikinti şirkətinin rəhbəri Qaraxan Yaqubov tərəfindən aldadılsa da, onun saxtalıqlarına göz yumulduğu üçün bezi vətəndaşlıqdan imtina etmək qərarına gəlib. Təfərrüatlar video kadrda. Salam, hörmətli tamaşaçılar. Dönə-dönə mən bu mövzulardan çıxış eləmişəm. Mən bu Qaraxan MTK-nın binasına köçəndən zülüm içindəyim. Bu Qaraxanın əlindən. İllərlə kupçanı vermədi. Kupçanı davası getdi. Cənab Prezidentin qərarından sonra kupça verildi. Kupçada 27 kvadratını səhv verdilər. Sonra mən məhkəməyə müraciət etdim. Məhkəməyə müraciət edəndən sonra bunlar mənə 202 kvadrat, sənət öz əlimdə olalı 202 kvadratımın əvəzinə 175 kvadrat kupça verdilər. Məhkəmə gedəndə hakim BT-yə sənət göndərdi ki, mənim sənətlərim gəlsin. Mənim sənətlərim gələndən sonra mənə də verdilər onun kopyasını. Baxıram, görürəm ki, bu Qaraxan özü burada yoxdur da. Yəqin ki, o saxta sənəti kimin oğlu gələ bunu saxtalaşdırıbdır. 100, mən 200 iş əvəzinə 192 yazılıb, bir fərq oradadır. Bir də qollar, baxa bilərsiniz, bu Qaraxanın məndən bağladığı qoldur. Bu da təzə verilən qoldur. Xarş edirəm, bunu yaxından göstər. Qaraxan ilə mənə verilən qoldur. Bu da BT-də saxlanılan sənətimin qoludur. Gör, nə qədər fərqi var. Heç qarışacaq olmayan bir şeydir. Bu saxta sənətlər ilə biz hara gedirik? Bizim dövlətimiz, prezidentimiz bunlara nə vaxt son qoyacaq? Nə vaxt bu Qaraxan MTK-nın binasına bir nümayəndə göndərəcək? Baxa bilərsiniz, mənim bildirişlərimin də hamısının yuxarısında 202 kvadrat gəlir. Amma BT-dən gələn sənətdə yazıb 192 kvadrat. Mən BT-yə elə bir sənət verməmişəm. Sənət vardı ki, mən yanı ora pulun bağlanmasını arazın adı ilə vermişəm. Yox, mən onu arazın adı ilə verməmişəm. Qaraxanın verdiyi sənət ilə vermişəm. Daha doğrusu, 2006-cı ildə aldığım evi 2009-cu ildə Qaraxan gəlmişdi bura remont gedirdi baxmağa. Dedim ki, bəs mən evimi satıb, mən mədəbə çökmüşəm. Dedim də kupçanı gətir, həmən adresə yazıq. Sənətini gətir, həmən adresə yazıq müqaviləni. Yoxsa kupçalanda sənə problem yaranır. İndi vəkili onu əlində kozur tutur. Buradan İlqar müəllimə səslənirəm. İlqar müəllim, mən sizə deyirəm, bunları Qaraxan yazdığını səzdə, mən də yaxşı bilirəm. Çünki mən müqavilə yaza bilmirəm. Orada mənim səlahiyyətim yoxdur. Qaraxanın bu evdən ustaları qaldığını ustalar da bilirlər. İstərdim ki, o ustalar da bu səsimə səs versinlər. Bu səhifədə öz sözlərini yazsınlar ki, Qaraxan onları burada necə qavaladı. Hələ gətirdi difarlar əyri olduğuna. Mənim ustalarım qəşək işləmək deyə 22 isə bir zildə qum verdi mənə. Fakt göz qabağındadır. Baxa bilərsiniz, tək bu alçıpandır. Amma bura baxın, heç də yoxdur, sıvaqdır. Mən bu günlər ilə özüm şikəst adamım. Atasız, anasız iki uşaq saxlayıram zülmü ilə. Yerimdən durub özümə qulluq eləyə bilmirəm. Bazılarımın, ətrafımın dəstəyi ilə yaşayıram. Bugünkü gündə öz sıxıntım özümə bəsdir. Aldığı dostlarım kömək eləməsə mən evdə acından ölərəm. Dövlətin mənə verdiyi pul mənə görmür onsuz da. İki uşaq oxutdururam. Birinin 15 yaşı var, birinin 12 yaşı var. Sözüm onda yox. Sözüm ondadır ki, nə vaxta qədər bu haqsızlıqlar olacaq? Nə vaxta qədər Qaraxan və oğlu Elnur mənə sıxıntılar verəcək? Nə vaxta qədər? Qaraxanın sənətinin bildirişini BT-də niyə dəyişirlər? Niyə BT-nin işçiləri? Burada qaz olmaya bir niyə qaz yazırlar? Burada Qaraxan özü mənə söz vermişdi ki,
Bir vəkilin pulunu vermişəm. Bir də iki dənə nehrəmli oğlan qardaşlar var, onların pulunu vermişəm. Amma mən işi qutardım. Qaraxanın oğurluğunu tutandan sonra məndən dalaşdı, pulumu vermədi. Məhkəməyə vermişəm. İnşallah tez bir zamanda, uzun 6-7 aydır məhkəmə gedir. Tez bir zamanda bu haqlı bir döləmə çıxar inşallah. Dövlət büdcəsinin vergisindən yayılan Qaraxan gedib oturub Viyanada. Oğlu Elnur burada saxta sənədlər çıxadır. Mənim oğlumun adına, ölən oğlumun adına saxta sənəd çıxadıb. 70 min oğlu məndən pul tələb edir. Amma Ramin adlı bir şəxsindən də ki, o da bu binada yaşayırdı, indi qaçıbdır, göndərir üstümüzə. Mən bilmirəm, harada yaşayaq, necə yaşayaq, bu qədər haqsızlığa nə qədər dözək, bu binanın problemlərini kimə baxacaq, kim həll eləyəcək? Qarxanın tip elədi ki, arvad tipli bir insandır da, o təndir arvadları kimi bir insandır. Sözü deyə, hər şeyə danışır. O mənə deyirdi ki, Zeyhun Şirinov mənim işlərimi Fuad Əsgərova tapşırır, onun əliylə prezidentin köməkçisi. Onun əliylə eləyirik. Bu günə qədər mən bunların heç birini demirdim. Zeyhun müəllim, mən siz prokuror olanda yanınıza da gəlmişdim. Mən sizlə hələ Qaraxan barədə dalaşmışdım ki, ona arxa durmayın. Yadınızda dalaşmışdım ki, ölə-ölə gəlmişdiniz də. Ona arxa durmayın. Bıraxın bizim binanı düzəltsinlər. Bıraxın dövlətə, dövlət gəlsin, əyə dursun binəyə. Amma siz öz bildiğinizi elədiniz. Bu günə qədər ona əyə durursunuz. Əyə durmasanız, betə yalancı belə səxtə sənət verməz mənə. Betə mənə belə yalancı sənət verməz. Siz çox səxtə sənətlər çıxadırsınız. Çox yalancı sənətlər çıxatdırırsınız. Mən buradan düzdür, Nəsibənin anası danışınlığına baxdım o xanımın, şəhid ailəsinin. Düz deyir də, anası düz deyir. Nəsibə ilə siz bir evdə yaşayırdınız. Mən də neçə dəfə sizə gəlmişəm, deyə Zeyhun müəllim. İki dəfə şəxsən sizə gəlmişəm mən. Oğlum öləndən sonra, yalnızdadır da. Mən buradan deyirəm, bax bu binada bir adamın, bir insanın, birinə 40, dövlətə 40 manat zərməsi olanda 100 dəfə qapısına zərb vurulur. Amma Qaraxan o qədər vergidən yayılıb. Mən bilirəm bunları. Deməli, 2018-ci ildə adit yoxlama gəlib. Adit yoxlama gəlib vergidən. Ha, bunu da deyim ki, Qaraxan deyirdi ki, mənim işimim, hakim öz görür, özü deyir, dekabrda pensiya çıxacağım Eldar Abbasovda. Dekabrda pensiya çıxacağım, o nə işim var, gətir, görüm, qutarım. Amma Eldar Abbasovu tez çıxatdılar. 2018-ci ildə adit yoxlama gəlir, yaxşı bir kişi olur. Qaraxan ona şirinlik təklif eləmək istəyir. Nologun işçisi deyir ki, sənin səhvin yoxdursa, niyə mənə şirinlik verəsən ki? Mən yoxlayacağım. Yoxlayır, bunu verir məhkəmiyə. Məhkəmiyə verir, məhkəmiyə verəndə Qaraxanın qardaşı oğlu Araz işlədirdi binanı. Bunu da mənə Araz nağıl edibdir. Məhkəmiyə verəndə orada Eldar Abbasov yazdırır ki, heç bir bina satılmayıbdir. 2021-ci ildə gələndə amma gecə ilə başqalarının evlərinin qapısını qalmayanlarının remontsuz evlərin hamısının qapısı sındırılıb, nalogdan qaçmaq üçün deyilib ki, satılmayıbdır. Mən naloga ərzə yazmışam. Naloga ərzə yazmışam, cavabı da gəlib. Amma hələ bugünə qədər gəlib bu binada nalog yoxlamayıbdır. Vercinin nə qədərdir, Qaraxanın nə qədər vergiyə borçlu olduğunu yoxlamayıbdır. Buna baxmayaraq, oğlu məndən ölən oğluma şər atır. Özüm ev almışam, özüm pulumu verib bağlamışam. Sonra 2010-cu ildə bura gəlmişik, burada qalmışıq. Mənim adıma müqavilə var kommunala. Kommunal deyəndə ki, belə kommunal yox, dəhşətə müqaviləm var. Bax, kvadrata 59 qəpikdən istilik sisteminə pul alırlar. Halbuki evin 202 kvadratın 20 manatdan mən Qaraxana 4000 manat pul ödəmişəm. Əhalinin pulu ilə istilik sistemin o aparatları alınıbdır.
Bugün işin ama əhali, kasıbı da var, varlısı da var. Dövlət çoxu, dövlət sizde qıraqda dururlar, onların vecinə deyil. Ama imkansızlar, əziyyət çəkirlər. Kvadrata 59 qəpikdən kommunal alırlar. Mən 248 manat pensiya alıram. Nə təri mən gəlim 166-170 manat kommunala pul verim. Hələ evin pulunu tez verdiğimi, mən 20 qəpikdən verirəm. Ama qalan əhali 38 qəpikdən verir. İsti suyun kubunu satır bizə 3 manata. 3 manata isti su kubu olar. İşığı 2006'da tikilən binanın işığını hələ dövlətə verməyib. Hər danışanda da deyirəm, hər danışanda deyirəm. Bizim binanın işıqlarını getdiyim Eldar müəllimin yanına söz verdi, bir həftəyə qəbul edəcəm, onu da cinə qoymadılar. Nə oldu, cənab prezident? Prezident siz dərsiniz. Qaraxandır prezident bu dövlətin prezidenti. Yoruldum axı çığırmaqdan, axı şikast adamam. Yerimdən dura bilmədiyim halda min dənə şərə qurban gedirəm. Belə şey olmaz axı. Bir prezident kimi xahiş edirəm, bunlara nəzarət eləyin. Düzdür, sizin də işiniz çoxdur, problemlər çoxdur. Bu Qarabağ problemi də var. Bir belə Qaraxan nalogun pulunu yeyincə göndərin Qarabağda mina təmizləyənlərə. Mina ilə öhətdən təhlükə altına qoyub mina təmizləyənlərə göndərin. Yetmədi də artıq. Bizim binanın o oğlu Elnur bugünkü gündə azadlıqda yaşayır. Məndən zor ilə 70 min xuliqanlığına pul tələb edirdi. Ramin adlı adam ilə oğlu sənət göndərirdi. Mən getdim Respublika prokurorluğuna. Orada məni Pərviz müəllim qarşıladı. Sonra bir polis rəisi gəldi. Mən onu tanımırdım. Qayıtdı mənə dedi, Qaraxan da səndən şikayət edir. Qaraxan mənim nəyinə şikayət edəcək? Oğru dəyirəm, əyri dəyirəm, maşinik dəyirəm Qaraxan kimi. Nəyinə şikayət edəcək? Şikayət edəcək. 24 saat ev dustağıyım. Nəyinə şikayət edəcək? Sıxatdığı yalandan mənə atdığı bəhanələrə, yalandan göndərdiyi telefon nömrələrinə, maşinika, mən böyük bir maşinikam deməyinə, bandı başlayacağım mən. Belə bir şeylər olur. Gəldim burada polisə, bilirdim ki, bizim prokuror işi verib Seymur müəllimə. Seymur müəllimə verib. Seymur müəllimə veribdi. Seymur müəllim də mən orada qapıda deyəndə dedim ki, nazirlikdən gəlmişdi, Sabunçurayın polisinə. Tural Həbiyev bizi qarşıladı. Çox sağ olsun, hörməti ilə qarşıladı. Seymur müəllim də çağırdı. Dedi ki, niyə baxmırsan ki, bu onun işinə? Seymur müəllimə bugün mən zəng vururam deyə Qaraxan buradadır. Mən Qaraxandan zəng şikayət verməmişəm onu. Qaraxanın maşşəni qoğlu Elnurdan şikayət vermişəm. Dədəsinin yerində, dədəsinin işini işlədir, buxaltırlıq edir. Saxta sənətlər çıxadır, dördüncü arvadının katibəsi idi və sonra da dördüncü arvadı oldu Qaraxanın. Onun dədəsi də Qaraxan MTK-nı işlədir. Ona pesat vurdurur, düşür bu cəmiyyətin canına. İndi də deyir ki, Qaraxan polisə deyir ki, yox, mən pul istəmirəm. Gördün oğlun cinayəti güclüdür, ona görə pul istəmirsən. Axı mən zəif olsaydım, sən mən burnumdan gətirərdin. Xahiş edirəm, cənab prezident. Xahiş edirəm. Bizi bu zindanlardan qurtar. Qurtar, xahiş edirəm. Yoxsa mən belə getsəm məcburam ki, mən iki nəvəmi də götürüb gedib erməni vətəndaşlığım qəbul edəyəm. Çünki erməninin iti belə Qaraxandan yaxşıdır. Onun ailəsinin tayfasından yaxşıdır, iti belə. Oğlu kimi elin oradan. Maşşenik idilər bunlar, maşşenik. Bir daha sizdən xahiş edirəm. Nalokda gəlsin, yoxlasın. Kommunallarımızı da, işığımızı da, istilik sistemini də dövlətə versinlər. Baxmayaraq ki, yazıblar ki, bu binada qaz vardı. Bizim texpasportların arxasında yalandan yazdırıblar. Texpasportların arxasında da yazılmanı. Baxmayaraq bizim binada qaz yoxdur. Ancaq istilik sistemi işləyir. Ancaq istilik sistemi ilə dolanırıq. Mən eşitdiyimə görə Fuad Ələsgərov da bəlkə də heç bu şeylərin çoxunu bilmir. Buradan Fuad Ələsgərova da səslənirəm.
xalqın vəziyyətini nəzərə alın. Cənab Prezident, dönə-dönə xaric edirəm. Həll elə. Məsələlər həll tapmasa, mən Erməni vətəndaşlığını kev qəbul edəcəm. Öz haqqımı qorumaq üçün.